Antibiyotik alerji bu, immün sisteminin zayıflaması ve stres, buta rastlığı tozu, diskonfor, kör, ishal yaratır. İkili katlama teknolojisiyle istihsal olunan NBL probiyotik gold, bakteriyaları protein ve polisaharit tabakalarıyla doyarak bağırsaklara canlı çaktırır. NBL probiyotik gold, zararlı bakteriyaları sıkıştırır. Mikroblar sizi narahat edir. SafeGuard yeni bakteriya qalxanı plus texnologiyası ilə yuma zamanı zərərli bakteriyaları təmizləyir, onların yenidən artmasına qarşı mübarizə aparır və yumadan sonra sizə 4 saat ədək mikroblardan qorunmağa kömək edir. Gündəlik istifadəyə uyğun. Ne var?